sabahınız xeyir olsun. Buradan üzümü tuturam cənab prezidentimizə, İlham Əliyevə, Mehriban xanıma. Mən ağır dərəcəli onkoloji xəstə bir insan. 2 ildir qərəzsiz şəkildə deməli bir vətəndaşın Gəranboy sakini əvvəlki adı Məhəmməd Bəyli Hicran əli qızı daha sonra isimini soy ismini dəyişərək Mehdi Eva Mələk Eyvaz qızı etmişdi. Aramızda qərəzliyi olmuşdu. Yəni ki onun qızı qızını boşanmış qızını mən niyə oğlumu almadığım üçün və mənə bu borcu olduğu üçün mən Gəncə şəhər Kəpəz polisinə şikayət etdiyim üçün məndən qisas alaraq Bakı şəhəri İnsan Alverinə Qarşı Mübarizə İdarəsinin əməkdaşı Tural Hüseynovdan əlbir olaraq mənə qurğu qururlar. Yəni ki mənə evimdən oğurlar 2017-ci ilin yanvarın 22-sində 3 dənə qadın üzümə qoyulur. O qadına heç birini tanımıram. Təkrarən o iş təsdiqini tapmadığı üçün, məndən küllü miqdarda pul istədikləri üçün, hər tərəfə şikayət etdiyim üçün bu səfər onların etdiyi şikayəti redd edirlər. Gəranboy sakini Mehdi İbam Mələk Eyvaz qızı ilə və ətrafına yenidən qrup şəkilində qadınlar toplayaraq insan alverinə əlbir olaraq yenidən mənim üzümə qadın qoyurlar ki, güya ki, mən o qadınları cinsi istismara məruz qoymuşam. Mən xəstə bir insan, 2015-ci ildən mən canımla əlləşirəm. Dəfələrcə bu haqda mən hər tərəfə müraciət etdim, şikayətlər etdim, gördüyünüz kimi. Lakin mənim şikayətimə baxılmadı. İnsan alverinin müstəntiqi Eldar Qədimov Mehdi və Mələkin pulu sifarişi ilə bu işi heç bir şeyi nəzərə almayaraq Gəncə şəhər Kəpəz məhkəməsinə göndərdi. 9 ay məhkəmə davam etdi və məni qərəzli şəkildə 27 gün mənə həbs verildi. Mən o 27 gün içində qaraciyər xərçənginə tutuldum təkrar. İyul ayında apellyasiya məhkəməsi, mayın 25-də Kəpəz məhkəməsinin hakimi Yaşar Həşimov mənə bir il sınaq verdi. 5 dənə maddə açıldı, bir il mənə sınaq verildi. Nə qədər sübutlar təqdim etsəm də Kəpəz məhkəməsinin sədri Vəli Abdullayev pullu iş olduğu üçün, pulunu aldığı üçün ona görə də ki, yəni mənim verdiyim sübutları heç birinə məhəl qoyulmadı. Hətta üzümə duran qadınlardan biri çıxdı, məhkəmədə hər şey etiraf etdi ki, məni Mehdi və Mələk məcburi şəkildə aparıb Natavanın üzünə qoyubdu, mən Natavanı tanımamışam. Eyni şəkildə də o birləri. Yenə də Vəli Abdullayev öz bildiyini etdi. Təkrarən bir il sınaq verdikdən sonra iyul ayının 23-də apellyasiya məhkəməsinə biz şikayət vermişdik. Vəli Abdullayev Gəranboy polisindən, Gəranboy məhkəməsinin sədri ilə əlbir olaraq mən hər tərəfə şikayət etdiyim üçün iş materiallarına bəzi sənədlər Gəranboy polisinə gəlir. Mənə çağırlar, gəl izahat ver. Gedirəm orada İyulun 16-sında izahat verirəm. Qərəzli şəkildə mənə orada 5 gün həbs edirlər. Salırlar. Məhkəməyə çıxardırlar Gəranboyda. Məni həbs edirlər orada. Mən artıq son nəfəsimi bəlkə də danışıram burada. Çünki bu dövlətdə mən bura şəxsi pul üçün, şəxsi maraq üçün işləyirlər. Heç bir haqq adalətə baxmır. Mənim disklərim, məktublar, hər bir şey təqdim etdiyim halda heç bir baxmır. Hamısı pula baxırlar. Qayış edirəm buradan. Bax, mən Bakı şəhərində növbə tibb təbabət mərkəzində
Mən getdim düşdüm, çünki artıq nə yeyirəm, qusuram. Heç bir şey yiyə bilmirəm. Nə gecəm var, nə gündüzüm var artıq mənim. Bu qədər haqsızlıq olmaz. Baxın. Artıq qaraciyarım tamamilə yox hesabındadır. Heç bir şeyə baxılmadığı üçün mənim şikayətlərimə məni bu hala gətirdilər, çıxartdılar. Xahiş edirəm buradan Azərbaycan Respublikasının Ali Məhkəməsinin sədrindən ki, mənim bu verdiyim şikayət ərizələrimə baxasınız və buna qiymət verəsiniz. Mənim yolumu açasınız. Mən çıxa biləm Azərbaycana, çünki artıq 2 ildir mən Azərbaycana çıxa bilmirəm. Mən hal-hazırda əməliyyat olunmalıyım qaraciyərdən. Nə Bakı, nə Gəncə. Heç bir həkim mənə yaxın durmur. Deyirlər ki, artıq sənin bütün müalicə vaxtın keçibdir, 2 ildir. Heç bir müalicə götürməmsən. Xahiş edirəm buradan möhtərəm hakimlərimlə, Bakı şəhərinin Ali Məhkəməsini. Ki mənim bu sözlərimi nəzərə alsın bir Azərbaycan oğlu kimi, bir Azərbaycan vətəndaşı kimi. Mən hər bir vaxt dik yaşamışam, alnı açıq yaşamışam, heç kimin qabanında mən əsilməmişəm və mənim elə bir əxlaqsız qadınların nə puluna, nə varına heç bir vaxt ehtiyacım olmayıbdır. Xahiş edirəm mənim səsimə səs verəsiniz, mənim yolumu açasınız. Mən Azərbaycana çıxım, gedim, heç olmasa qalan ömrümü, uşaqlarımı nə oğul evləndirmişəm, nə qız köçürmüşəm, bir tərəfə çıxarda bilim. Sağ oldu, bir il mənə sınaq verildi. Nə qədər sübutlar təqdim etsəm də, Kəpəz Məhkəməsinin sədri Vəli Abdullayev pullu iş olduğu üçün, pulunu aldığı üçün, ona görə də ki, yəni, mənim verdiyim sübutları heç birinə məhəl qoyulmadı. Hətta üzümə duran qadınlardan biri çıxdı, məhkəmədə hər şey etiraf etdi ki, məni Mehdi və Mələk məcburi şəkildə aparıb Natavanın üzünə qoyubdu, mən Natavanı tanımamışam. Eyni şəkildə də o birləri. Yenə də Vəli Abdullayev öz bildiyini etdi. Təkrarən bir il sınaq verdikdən sonra iyul ayının 23-də apellyasiya məhkəməsinə biz şikayət vermişdik. Vəli Abdullayev Geranboy polisindən, Geranboy məhkəməsinin sədri ilə əlbir olaraq mən hər tərəfə şikayət etdiyim üçün iş materiallarına bəzi sənədlər Geranboy polisinə gəlir. Mənə çağırlar, gəl izahat ver. Gedirəm orada iyulun 16-sında izahat verirəm. Qərəzi şəkildə mənə orada 5 gün həbs edirlər. Salırlar. Məhkəməyə çıxardırlar gerən boyda. Mənə həbs edirlər orada. Mən artıq son nəfəsimi bəlkə də danışıram burada. Çünki bu dövlətdə mən bura şəxsi pul üçün, şəxsi maraq üçün işləyirlər. Heç bir haqq adalətə baxmır. Mənim disklərim, məktublar, hər bir şey təqdim etdiyim halda heç bir baxmır. Hamısı pula baxırlar. Qayış edirəm buradan. Bax, mən Bakı şəhərində növbəti təbabət mərkəzində mən getdim, düşdüm. Çünki artıq nə yeyirəm, qusuram. Heç bir şey yiyə bilmirəm. Nə gecəm var, nə gündüzüm var artıq mənim. Bu qədər haqsızlıq olmaz. Baxın. Artıq qaraciyarım tamamilə yox hesabındadır. Heç bir şeyə baxılmadığı üçün mənim şikayətlərimə məni bu hala gətirdilər, çıxartdılar. Xahiş edirəm buradan Azərbaycan Respublikasının Ali Məhkəməsinin sədrindən
ki, mənim bu verdiyim şikayət ərizələrimə baxasınız və buna qiymət verəsiniz. Mənim yolumu açasınız. Mən çıxa biləm Azərbaycana, çünki artıq 2 ildir mən Azərbaycana çıxa bilmirəm. Mən hal-hazırda əməliyyat olunmalıyım qaraciyərdən. Nə Bakı, nə Gəncə. Heç bir həkim mənə yaxın durmur. Deyirlər ki, artıq sənin bütün müalicə vaxtın keçibdir, 2 ildir. Heç bir müalicə götürməmsən. Xahiş edirəm buradan möhtərəm hakimlərimlə, Bakı şəhərin Ali Məhkəməsinin ki, mənim bu sözlərimi nəzərə alsın bir Azərbaycan oğlu kimi, bir Azərbaycan vətəndaşı kimi. Mən hər bir vaxt dik yaşamışam, alnı açıq yaşamışam, heç kimin qabağında mən əsilməmişəm və mənim elə bir əxlaqsız qadınların nə puluna, nə varına heç bir vaxt ehtiyacım olmayıbdır. Xahiş edirəm mənim səsimə səs verəsiniz, mənim yolumu açasınız. Mən Azərbaycana çıxım, gedim, heç olmasa qalan ömrümü, uşaqlarımı nə oğul evləndirmişəm, nə qız köçürmüşəm, bir tərəfə çıxarda bilim. Sağ olun.